Qozalıq üzrəyəm, həssəs canım. Oturub duranda sizlər hər yanım, baxışlar danışır, deyir, nə danır. Ha qızlar, baxmayın, baxmayın. Gümüşay. Cavan vaxtlarımda yan keçərdiniz, gözəllik şahları fars etsərdiniz, görüşə gələndir, gelişərdiniz. Gümüşə baxırsınız, saçını da. Ha qızlar, baxmayın, baxmayın. Nə gözəl olmuşam, nə varım olur, bir eş həsrəti də ömrüm saç yolu. Budur yorğanıma yerə sord olur. Baş əsir, əl əsir, səyir, sənə ağızlar baxmıyor, baxmıyor mənə. Belə dövrəklər bu sarkı fələk, kimsəyə doluncan, kimsəyə ələk. Qozalan vaxtında qoymuyor mənə. Məhəmməd çöylərlər, ağızlar baxmıyor, baxmıyor mənə. Heydar da ömrünü belə yaşadı, yaxşıya yamana çıxıb dadı. Kimin damağında qalıbsa dadı, halal xoş olsun deyirəm yerə. Ha qızlar, bax. Ha, sən arvadın əlinə nə yaman? Qoyun yaman. Qoyun yaman. Qoyun yaman. Allah hamının canını sağ eləsin. Amin. İmkan versin ki, bir 10 ildən sonra da bir görüşək və 10 ildən sonra görüşü də arzu eləyək. Amin. 10 ildən sonra görüşək, 10 ildən sonra da arzu eləyək, sonra yenə istəyək. Çünki arzular bitir. Heydər müəllimin şeiri var.